Mən demək olar ki, bütün müddət ərzində bu müxalifətdən indiyə qədər keçirdiyim bütün mitinqləri müşahidə eləmişəm və hər birində də bəllidir ki, bunların atdığı addımlar nədən ibarətdir. Birinci, onların xalq üçün, vətən üçün, insanlar üçün, cəmiyyətimiz üçün, dövlətimiz üçün heç bir xeyrinə olan hərəkətlər eləmir. Bir dəfə də olsun Ermənistanın o mitinqdə adı çəkilmədi. Bir dəfə də olsun Ermənistanın işğalcı siyasəti tənqid olunmadı. Xocalı soyqırımını törədiyi ortaya çıxarılmadı və göstərilmədi. Qarabağ, Qarabağ şüarı altında güya səsləndirilir. Qarabağla bağlı ən böyük bəyanatları möhtərəm cənab prezident verdi. İstər Valdayda, istər ondan sonra Aşqabadda keçilən görüşlərdə Qarabağla bağlı ermənin xalqının, erməni dövlətinin nə qədər separatçı olmağı ilə bağlı fikirlərin səsləndirdi. O cümlədən Türk dövlətləri başçılarının burada bircə bəyanatı oldu ki, biz birlikdə daha güclüyük və Dağlıq Qarabağ münaqişəsinin də həll olunmasında daha yaxından biz iştirak eləyə bilərik. Yəni, bütün bu proseslərdən sonra bunların ortaya düşməsi təbii ki, Ermənistanda olan ictimai-siyasi vəziyyətin korlanması, Ermənistanda Paşinyana qarşı xalqın ehtirazı və bu ehtirazı sakitləşdirmək üçün Paşinyanın buradakı nümayəndələri ortaya çıxdılar və fikir verdisizsə, deməli, bunlar müxtəlif yerlərdən insanlar ayrı-ayrı məqsədə xidmət edən insanlar toplaşmışlar. Məsələn, dindarlar var ki, bunlar Avropaya doğru inteqrasiyadan danışırlar. Dindarlar bunların əsas 30%-in elə dindarlar təşkil edirdi. Onlar da ayrı-ayrı dini qruplaşmalara aid olan insanlardır. Yəni, sırf əməlində dini mövqe tutan insanlar deyir. Bunlar ayrı-ayrı qrupların ortaya atdığı insanlar. O cümlədən xarici dövlət səfirliklərinin bu məsələyə müdaxiləsidir. Biz heç bir dövlətin daxili işlərinə qarışmırıq. Amma biz görürük ki, başqa-başqa dövlətlərinin səfirliklərinin göstərişi əsasında bunlar fəaliyyətə başlayıb. Dərhal Amerikadan keçmiş bir Kazlar iç vardı, Azərbaycanda səfir işləyibdi. Azərbaycan əleyhinə başladı bəyanatlar. O vaxtda Azərbaycanda bu neft biznesi ilə məşğul olmaq istəyirdi. Alınmayandan sonra, səfirlik müddətindən sonra ancaq anti-Azərbaycan mövqələri sərgiləyir. Azərbaycana qarşı müxtəlif dinləmələr keçirdir və erməni lobbisi vasitəsilə maliyyələşir bu insan. Və burada oturanlar da məhz o erməni lobbisinin, xaricdə olan bu cür adamların, Soros fondunun, və digər fondların və digər kəşfiyyat orqanlarının nümayəndələridir ki, hiss edirlər ki, hər addım başı Azərbaycan hər bir sahədə inkişaf eləyir və hər bir sahədə artıq Ermənistanı üstələyibdir, xeyli qabaqdadır, irəlidədir. Müsəlman dövlətinə baxmaraq ən çox inkişaf etmiş və sivil bir dövlətdir. Və dövlətin başçısı Azərbaycan xalqının maraqlarından kənar bir addım atmır. Ona görə də bunlar öz daxilində olan, Azərbaycanın daxilində olan insanlar həm də Azərbaycandan qoparıb, belə deyir də, apardıqları, iradəcən zəif olan, xalqına, millətinə xəyanət edən insanları o YouTube vasitəsilə, digər kanallar vasitəsilə kanallar yaratmaqla anti-Azərbaycan işləri aparırlar ki, sonra olanda da desinlər ki, bunlar elə sizin öz millətin göyün nümayəndə. Əslində, onların adı Azərbaycanlıdır. Yəni, onların əməli ermənin əməlindən daha pisdir. O baxımdan da bu cür qüvvələrdir və bu cür qüvvələrə qarşı da qanun nailiyyəli tam şəkildə tətbiq olunacaq. Azərbaycanda güclü dövlət var, Azərbaycanda güclü prezident var, Azərbaycanda güclü yeni Azərbaycan partiyası var. Biz imkan verməliyik ki, ölkəmizdə yaranmış bu ictimai-siyasi sabitlik pozulsun.